Naxçıvan Muxtar Respublikası kəskin kontinental iqlimin hökm sürdüyü bir məkandır. Bu diyardə yay fəslində həddən artıq isti, qışda isə çox soyuq hava şəraiti müşahidə olunur. Bugün Naxçıvan Muxtar Respublikasında həyata keçirilən tədbirlər, görülən işlər Muxtar diyarın hər bir bölgəsinə inkişaf, tərəqqi, əmin-amanlıq gətirib. Təbii ki, görülən bütün tədbirlərin bir məqsədi var. Muxtar Respublika sakinlərinin rahat yaşayışı. Qarşıya qoyulan bu məqsədə nail olmaq üçün son illər mühüm işlər görülüb, əhəmiyyətli addımlar atılıb. Sözsüz ki, qış fəslinin çox sərt keçdiyi Naxçıvanda, qış aylarında da bu rahatlığın təmin olunması əsas prioritet istiqamətlərdəndir. Ölkə prezidentinin himayəsi ilə Naxçıvana təbii qazın verilməsi, yeni elektrik stansiyalarının qurulması və enerji təhlükəsizliyinin təmin olunması, əhalinin il boyu dayanıqlı təbii qaz, elektrik enerjisi və içməli su ilə təmin olunması, istilik sistemlərinin yenilənməsi, yaşayış məntəqələrində aparılan quruculuq işləri və yaradılan şərait payız-qış mövsümündə müşahidə olunan problemləri aradan qaldırıb. Lakin Muxtar Respublikanın iqlim şəraiti nəzərə alınaraq, payız-qış mövsümünə hazırlıq tədbirləri hər il diqqətdə saxlanılır, mövcud infrastrukturun daha da təkmilləşdirilməsi üçün müvafiq tədbirlər həyata keçirilir. Bu il sentyabr ayının 7-sində 2022-2023-cü illərin payız-qış mövsümünə hazırlıq və qarşıda duran vəzifələrlə əlaqədar keçirilən müşavirədə payız-qış mövsümünün uğurla başa çatdırılması üçün aidiyyatlı strukturlara konkret tapşırıqlar verilib. Tapşırıqların icrasına uyğun olaraq Muxtar Respublika ərazisində işlər davam etdirilir. Son illər Muxtar Respublikada enerji təhlükəsizliyinin təminatı istiqamətində əsaslı tədbirlər görülüb, etibarlı və dayanıqlı elektrik enerjisi şəbəkəsi yaradılıb. Tələbatçıların elektrik enerjisi təchizatının yaxşılaşdırılması, yaşayış evlərinin, istehsalat və xidmət sahələrinin tələbatının ödənilməsi istiqamətində ardıcıl tədbirlər görülür, yeni transformator yarım stansiyaları qurulur, müxtəlif gərginlikli elektrik veriliş xətləri çəkilir. Payız-qış mövsümünə hazırlıqla əlaqədar verilmiş tapşırıqlara uyğun olaraq, energetika sisteminin normal fəaliyyəti üçün tələb olunan mal materialın, avadanlıqların alınıb gətirilməsi və onların zəruri ehtiyatının yaradılması, qəza bərpa briqadalarının komplektləşdirilməsi, elektrik enerjisinin ötürülməsi zamanı yaranan texniki itkinin minimum həddə saxlanması, elektrik verilişi xəttlərinin yeraltı kabellərlə əvəz olunması tədbirləri davam etdirilir. Tələbatçıların etibarlı və dayanıqlı elektrik enerjisi ilə təmin olunması mövcud qurğu və avadanlıqların işlək və saz vəziyyətdə olmasından asılıdır. Bunun üçün texniki istismar qaydalarına uyğun olaraq mütəmadi şəkildə əsaslı və cari təmir işləri bu qurğu və avadanlıqlarda keçirilməlidir. Muxtar Respublikanın Dövlət Energetika Xidmətinin istismar sahəsinə daxil olan elektrik stansiyalarında yüksək, orta və alçaq gərginlikli hava və yeraltı elektrik verilişi xətlərində, ötürücü və paylayıcı yarım stansiyalarda, açıq və paylayıcı quruluşlarda payız-qış mövsümü ilə əlaqədar müvafiq işlərin icrası həyata keçirilmişdir. Stansiyalar üzrə görülmüş işlərə gəldikdə, mühərrik və generatorlarda işləmə saatlarına uyğun texniki baxış işləri aparılmış, maşınların havalandırma və su sistemlərinə, isti və soyuq su konturlarının üçqütlü klapanlarına, turbo kompresor hissələrinə, radiator sahələrinə, sensorlara, açıq və paylayıcı quruluşda olan qurğu və avadanlıqlara baxışlar keçirilmiş, su qapılarında təmir işləri aparılmış, eyni zamanda su kanalları təmizlənmiş,
Güneş panellərində panellərin birləşmə nöqtələrinə, invertorlara, akkumulyator bateriyalarına texniki qulluq işləri aparılmışdır. Yeni enerji mənbələri, yeni güc mərkəzlərinin yaradılması istiqamətində Muxtar Respublikamızda bu gündə əməli işlər davam etdirilir. Belə ki, Ordubad rayonu ərazisində 36 megavat Ordubad su elektrik stansiyasının, 15,6 megavat TV su elektrik stansiyasının tikinti quraşdırma işləri, eyni zamanda Şərur rayonu ərazisində mövcud 8 megavat gücündə olan günəş elektrik stansiyasının ərazisində daha yeni bir 3 megavat gücündə günəş elektrik stansiyasının tikinti quraşdırma işləri davam etdirilmişdir. Bütün bu görülən işlərin nəticəsi olaraq biz payız-qış mövsümündə ilin bütün fəsillərində işlədicilərə etibarlı, dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təchiz olunmasını qarşımızda mühüm bir vəzifə kimi, məqsəd kimi görürük. Naxçıvan əhalisi təbii qazın qiymətini, onun rahatlığını yaxşı bilir. Əvvəllər Sovet dövründə Muxtar Respublikaya ölkəmizin paytaxtından gələn təbii qaz verilişi təmin olunsa da, blokadanın məlum çətinlikləri ilk olaraq təbii qazın kəsilməsi ilə görünməyə başladı. Amma artıq o dövr arxada qalıb. Bugün bütün sahələrdə olduğu kimi, enerji təminatında da yaradılmış şərait bu qiymətli sərvətə diqqətlə yanaşmağı, tələbatın çoxaldığı fəsillərdə düzgün planlaşdırılmış iş rejimində fəaliyyət göstərməyi tələb edir. Adı çəkilən müşavirədə verilən tapşırıqlara uyğun olaraq, qaz təchizatı sistemində texniki baxışın yekunlaşdırılması, mövcud nasazlıqların aşkar edilərək aradan qaldırılması üçün müvafiq tədbirlər həyata keçirilir. Eyni zamanda təbii qazın şaxtalı hava şəraitində nəqli üçün qaz paylayıcı stansiyalarda qış aylarında avadanlıqların aşağı temperaturda donmasının qarşısını almaq məqsədi ilə qaz qızdırıcı qurğulara xüsusi texniki xidmət göstərilib. Bundan əlavə təbii qazın verilişi zamanı itkinin qarşısının alınması üçün yeraltı qaz xəttləri yerüstü qaz xəttləri ilə əvəz olunur. Qaz sayğaclarına müdaxilənin qarşısının alınması üçün yerlərdə abonent qutularının quraşdırılması işləri davam etdirilir. Payız-qış mövsümünə hazırlıqla əlaqədar Muxtar Respublikada təbii qaz təchizatının etibarlığını və səmərəliliyini artırmaq, qaz istehlakçılarının fasiləsiz və təhlükəsiz təbii qazla təmin etmək məqsədi ilə Naxçıvan Muxtar Respublikası Qaz İstismar Xidmətində müvafiq tədbirlər planı hazırlanmışdır. Payız-qış mövsümündə təbii qaza olan tələbatın artması ilə əlaqədar qaz nəqli sisteminin daha artıq yüklənməsi və gərgin işləməsi nəzərə alınaraq, magistral qaz kəmərləri üzərində quraşdırılan və istismarda olan qaz paylayıcı stansiyalarda sutka ərzində qaz nəqlinin texnoloji rejimi və qaz sərfinin qeydiyyatı nəzarətdə saxlanılır. Qaz paylayıcı stansiyalarda avadanlıqlara texniki xidmət işləri qrafik üzrə təşkil edilir. Qurğuların daxili və xarici müayinəsi aparılır. Avadanlıqlar tozdan, çirkdən təmizlənir. Cihazların göstəriciləri və müayinələrinin nəticələrinin qeydiyyatı mütəmadi aparılır. Təbii qazın texniki qarışıqlardan təmizlənməsi üçün tətbiq olunan qaz təmizləyici, separator və süzgəclərə texnologiyaya uyğun qurulmuş bağlayıcı avadanlıqlara təzyiq tənzimləyicilərinə qaz sərfinin hesablanması və alqı-satqı işlərinin reallaşdırılması üçün qaz sərfini ölçən cihazlara və bütün texnoloji avadanlıqlara texniki xidmət göstərilmiş, ehtiyac yarandıqda detal vəsitələr yenisi ilə əvəz olunmuşdur. Naxçıvan sədərək yüksək təzyiqli magistral qaz kəmərlərində təzyiqin artırılması vasitəsilə qaz ehtiyatlarının yaradılması məqsədi ilə Naxçıvan qaz kompresor stansiyasının təftiş edilməsi başa çatdırılmışdır. Stansiyada da olan texnoloji avadanlıqların işi bir daha yoxlanılmış, lazım olan dəyişikliklər aparılmış, qış mövsümünə tam hazır vəziyyətə gətirilmişdir. Qış mövsümündə istər mənzillərin, istərsə də inzibati binaların keyfiyyətli istiliklə təmin olunması da əsas məsələlərdəndir. Bunun üçün qazanxanaların qış mövsümünə hazırlıq işlərinin başa çatdırılması, elektrik enerjisi, təbii qaz və su təchizatı sahəsində mövcud problemlərin araşdırılması və nöqsanların aradan qaldırılması vacib şərtlərdəndir. Naxçıvan Şəhər İstilik Təsərrüfatı İdarəsi tərəfindən mərkəzləşdirilmiş və fərdi qazanxanalarda cari təmir işləri aparılıb, qazanlar ərfdən təmizlənib, qaz, su, elektrik xəttlərinə baxış keçirilib və nasazlıqlar aradan qaldırılıb. Hal-hazırda bir neçə qazanxanada hazırlıq işləri davam etdirilir. Bildiyimiz kimi Naxçıvanda qış mövsümü biraz sərt olduğuna görə indidən biz tam hazırlığımızı
yerine getiririk ki, o vaxtı əhalimiz mənzillərdə heç bir istiliyinə problemimiz olmasın. Payız qış mövsümünə əlaqədar olaraq təmir işləri gedir. Demək olar ki, qazanxanada avadanlıq və qurğulara baxış keçirilir. Saz nasaz olmağı, vəziyyətlərin necə olmağını yerinə gətiririk. Su istilik boru xətlərini yoxluyuruq. Binalarda, mənzillərdə olan su istilik radiatorlarının saz vəziyyətdə olmasını, qazanxanaların, tüstü borularının tam şəkildə saz vəziyyətdə gətirilməsini, o cümlədən yanğın növbəsində yanğın əleyhinə qarşı olaraq bütün avadanlıqların saz və yerində olmasının təşkil olunmasını yerinə gətiririk. İndi son aşamadayıq. Qış mövsümünə əlaqədar olaraq qazanların membran qatlarını dəyişirik. Demək olar ki, payız qış mövsümünə tam hazır vəziyyətdəyik. Qeyd edək ki, qazanxanalarda Fövqəladə Hallar Nazirliyinin təhlükə potensiallı obyektin qeydiyyat şəhadətnamələri, yanğın əleyhinə lövhələr, məlumat güşəsi asılıb və lazım avadanlıqlarla təmin edilib. Burada işləyəcək ocaqçılar Naxçıvan Regional Peşə Tədris Mərkəzində kursdan keçərək şəhadətnamə aldıqdan sonra işlə təmin olunurlar. Dörd ocaqçımız vardı. Ocaqçılarımız demək olar ki, şəhadətnamə ilə oxuyublar, təhsillərin başa vurublar. Hamısı işi bilirlər, işləri, təlimatları göstərmişik, nələr eləməlidirlər, yanğın əleyhinə qarşı, dəm qazına qarşı nə tədbirlər alınmalıdır və bunların hamısını öyrətmişik, bilirlər. Demək olar ki, hər şey öz qaydasında yerindədir. Son illər aparılan tikinti quruculuq tədbirlərinin nəticəsidir ki, Muxtar Respublikanın təhsil müəssisələrinin əksəriyyəti istilik sistemi ilə təchiz olunub. Qış mövsümündə təhsil ocaqlarında tədrisin keyfiyyətinin aşağı düşməməsi, sinif otaqlarının daimi istiliklə təminatı üçün bu müəssisələrin də qazanxanalarına baxış keçirilib, istismara hazır vəziyyətə gətirilib. Payız qış mövsümünün gəlişi ilə əlaqədar Naxçıvan Muxtar Respublikasının bütün sahələrində deməli işlər görülür. Bu işlərdən biri də deməli istilik sahəsidir. Belə ki, əgər istilik Naxçıvan Muxtar Respublikasında bizim dəstəyimiz məktəblərdə olmasa, deməli dərslərimiz normal tədris oluna bilməz. Ona görə də aidiyyatı dövlət qurumları bu işlə maraqlanmış, 8 nömrəli məktəbdə də olmuş, qazanxananın normal işləməsi üçün əlverişli şərait yaratmışdılar. Burada deməli təmir işləri aparılmış, qazanxana normal vəziyyətə gətirilmişdi. Belə ki, əgər qazanxana normal vəziyyətə gətirilməsə, deməli şagirdlərin məktəbdə davamiyyəti, dərslərin öyrənilməsində nöqsanlar ola bilər. Ona görə də deməli bu işlər yerinə yetirilmişdir. Naxçıvan şəhəri ilə yanaşı Muxtar Respublikanın rayonlarında da qış mövsümünə hazırlıqla əlaqədar mühüm işlər görülür. Rayon mərkəzlərindəki yaşayış binalarının və inzibati binaların istiliklə etibarlı təminatı, eləcə də kəndlərdə yaşayan sakinlərin elektrik enerjisi, təbii qaz və digər xidmətlərdən fasiləsiz istifadəsi üçün aidiyyatı təşkilatlar tərəfindən hazırlıq işləri həyata keçirilir. Muxtar Respublikamızın bütün bölgələrində olduğu kimi Şahbuz rayonunda da payız qış mövsümünə əlaqədar olaraq işlər bütün yaşayış məntəqələrində mütəşəkkil qaydada davam etdirilir. Transformator yarımstansiyaları yenidən quraşdırılır. Yeni tipli ayrıcılar, avtomatasiyalar əlavə olunur. İstismara yararsız dayaqlar, yeni dayaqlarla əvəz olunur. İstismara yararsız naqillər, yeni naqillərlə əvəz olunur. Bütün yaşayış məntəqələrində payız qış mövsümü ilə əlaqədar olaraq xətlərə toxunan ağaclarda budama işləri aparılır. Transformator yarımstansiyalarında yağlar əlavə olunur, yanğın törədici amillərdən təmizlənmə işləri gedir. Bütün transformator yarımstansiyalarında mühafizə çəpərləməsi möhkəmləndirilir. Dayaqlarda istismara yararsız qarmaq və izolyatorlar, yeni qarmaq və izolyatorlarla əvəz olunur. Bu işlərin görülməsi qış mövsümündə əhalinin fasiləsiz və dayanıqlı elektrik enerjisi ilə təmin olunması üçündür. Hal-hazırda biz Verməziyər kəndində 10 kilovoltluq xətlərdə tamir bərpa işləri aparırıq. Deməli, çürük dirəklər yenisi ilə əvəz olunur.
dip gövdeler yenisiyle əvvaz olunur. Sürümüş ve sıradan çıkmış izolyator ve kırçoklar değiştirilir. Simler yeni kabel sistemiyle, sip kabel xattıyla əvvaz olunur. Tək Vermaziyar kandında yox, biz dağ kətlərində de yeni havuşdur, xətaydı, axuradı, hamzalıdı və aşağı yuxarı yaycı, Şahbulaq kəndlərində də elektrik xətlərində tamır və bərpa işləri aparırıq. Bu da onu göstərir ki, biz qış və payız aylarında abonentlərimizi dayanıqlı enerji ilə təmin etmək üçün bu işləri görürük. Muxtar Respublikanın hər bir rayonunda olduğu kimi Kəncəli rayonunda da payız-qış mövsümünün hazırlıqla bağlı bir sıra işlər görülmüşdür. Rayonun qaz təsərrüfatı, istilik enerjisi və elektrik enerjisi ilə fasiləsi təmin alınması üçün aidiyyatı qurumlar tərəfindən mühüm işlər görülmüş. Rayon ərazisində elektrik şəbəkəsi tərəfindən elektrik enerjisinin fasiləsi verilməsi üçün elektrik xətlərində olan nasazlar aradan qaldırılmış, ağaca toxunan elektrik xətləri bərpa edilmişdir. Rayonun qaz istismar idarəsi tərəfindən qəsəbə və kəndlərində qaz sızmalarının qarşısı alınmış, müvafiq reydlər keçirilmiş və qazın fasiləsiz verilməsi üçün bir sıra tədbirlər görülmüşdür. Bundan başqa onu da qeyd etmək istərdim ki, rayon ərazisində yerləşən idarə müəssisə və təşkilatların qazanxanaları yoxlanılmış, aşırı olan nöqsanlar aradan qaldırılmış və qış mövsümünə tam hazır vəziyyətə gətirilmişdir. Hal-hazırda da bu işlər davam edir. Bütün bu işler payız-qış mövsümündə əhalinin fasiləsi olarak qaz, istilik enerjisi və elektrik enerjisi ilə təmin olmasına xidmət göstərir. Payız-qış mövsümünə hazırlıq işlərinin mütəşəkkil şəkildə aparılması sakinlər tərəfindən də yüksək qiymətləndirilir. 15 ildən artıqdır ki, muxtar respublikamızın hər yerində olduğu kimi Orbaş rayonunda da qazla təchizat, elektrik enerjisi ilə təchizat məsələsində heç bir problem yaşanmır. Ordubadın bütün 43 kəndi, şəhər və qəsəbələri elektrik enerjisi ilə mavi yanacaqla daimi surətdə təmin olunur. Bundan başqa son illər inşa olunan yeni binalar hamısı müasir tipli istilik sistemlərlə təmin edilmişdir. Mənim yadıma gəlir ki, vaxtilə sinif otaqlarını, müəssisələri, idarələri qızdırmaq üçün 1 litr kerosin belə tapa bilmirdi. Bu gün isə bütün otaqlar, sinif otaqları, yaşayış yerləri, ümumi binalar, istismar binalar hamısı elektrik enerjisi ilə, mavi yanacaq istiliyi ilə daim təmin olunur. Həmçinin rayonumuzda son illə yolların abadlaşdırılması qışda miniş maşınları ilə hər hansı məsafəyə gelib gəlməkdə heç bir problem yaşanmasına imkan vermir. Bu gün fərəhlə deyə bilərik ki, artıq ən uzaq kəndlərimizdə, Nəsirvazda, Nürcüddə, Bistdə, Həzməridə, Unusda, hər yerdə müasir məktəb binaları vardır. Bu binalar hamısı müasir istilik sistemləri ilə qurulub. Həmçinin həmin ünvanlarda müasir xidmət müəssisələri vardır. Kənd mərkəzləri vardır ki, bu binalarda da qışdırarkən heç bir problem yaşanmır. Orada texniki peşə sürücü məktəbində qazanxana maşinistləri kursa açılıbdır. Burada onların qazanxana maşinistlərinin ixtisası artırılır ki, bu da həmin o istilikxanaları işlədərkən heç bir problem yaşanmasına imkan vermir. Artıq təhsil öz yerini payıza verir. Bununla əlaqədar rayonumuzun hər bir yerində, hər bir cüşəsində payız-qış mövsümünə ciddi hazırlıq gedir. Yollar təmir edilir, elektrik xətləri, işıq xətləri təmir edilir. İdarə müəssisələrinin hamısında payız-qış mövsümünə ciddi hazırlıq gedir. Mən neçə ildir bu rayonda işləyirəm, müşahidə edirəm, neçə illərdə həmişə payız vaxtı, payız-qış mövsümünə həmişə ciddi hazırlıq gedib. Onun da nəticəsidir ki, dərslər, məktəbdə dərslər, xəstəxanada işlər, hamısı öz qaydasında gedib, heç bir işlərdə axsama baş verməyib. Ümid edirik ki, növbəti qış fəslində də bizim inşallah heç bir çətinliyimiz olmaz. Qeyd olunan bütün sahələrlə yanaşı, digər qurumlara da müvafiq tapşırıqlar verilib və verilən tapşırıqlara uyğun olaraq konkret işlər görülür.
Ümid edirik ki, mövsümün gətirdiyi çətinliklərə baxmayaraq, ən sərt iqlimə malik olan Naxçıvanda qış fəslində də həyat öz axarı ilə davam edəcək. Muxtar Respublika sakinləri əvvəlki illərdə olduğu kimi bu qış mövsümünü də heç bir çətinliklə üzləşmədən başa vuracaqlar.